şəkildə A düzgün 8 bucaqlı, B düzgün 6 bucaqlı, C isə kvadratdır. X bucağını bizdən istəyir. Gəlin baxaq. Kvadratın bütün bucaqları 90 dərəcədir. Yəni bu bucaq da 90 dərəcədir. Və 8 bucaqlının, yəni bir dənə daxili bucağını tapmaq üçün biz 360-ı 8-ə bölsək, deməli 4 dəfə 32 eləyir, 40-ın içini 5 dəfə 45 dərəcə. Xarici bucaq 45 dərəcəsidir. Deməli daxili bucaq da 180 - 45, yəni 135 dərəcə olar. Deməli bu bucaq və ya mən bu bucağı qeyd etdim. Bu bucaq 135 dərəcədir. Həmçinin altı bucaqlının daxili bucağını birin tapsaq, 360-ı 6-ya bölərik bu dəfədə. 360-ı 6-ya bölərik, elə 60 dərəcə. Xarici bucaq 60 dərəcədirsə, daxili bucaq 180 - 60, yəni 120 dərəcə olar. Deməli, bu bucaqda 120 dərəcədir. Buradan görürük ki, deməli bu hissədə olan bucaqların tam bucaq təşkil etməsi üçün, yəni 360 dərəcə təşkil etməsi üçün orada 135 dərəcə var, 120 dərəcəli bucaq var və bir də 90 dərəcəli bucaq var. Çatışmayan bucaq x-dir ən yəni, üzərinə x gəldikdə hamısı birlikdə nə verməlidir bizə 360 dərəcə. Hesablayıq verilənləri 135 ilə 120, 255, 255-in də üstünə 90, 345. Deməli x bucağı 360-dan çıxaq 345-i eləyər 15 dərəcə. Deməli x bucağımız 15 dərəcə olmalıdır.